Salam Rəmər Bey, axşamınız xeyir olsun. Çox gərgin bir oyun oldu. Deyərdim ki, çox da maraqlı bir oyun oldu. Dünən fikirlərini bildirmişdim ki, çox topla yaxşı davranmalı, həm də fizik gücə malik bir komandaya qarşı oynayırdı. Topla davranmalı bacaran və həqiqətən bunu biz bugün gördük həm müdafiə xəttində, həm yarım müdafiə xəttində. Həm hücum xəttində, amma buna baxmayaraq, bəli, ola bilər oyunun əvvəllərində biraz harif çətinliklər oldu, amma ümumən get-gedə oyunu ələ ala bildik və məncə bizim ən çox, bəlkə də mübarizə apardığımız bir oyun oldu bu oyun və bunu əgər futbolsa sona kimi bacardılarsa, mən buna çox sevindim. Əlbəttə ki, hər şey cavab oyunda bilinəcək və biz böyük istəklə, böyük əzimlə inşallah çalışacaq bu günlərdə ki, futbolçularımız həmin tam hazır olsunlar. Mən inşallah inanıram, sonra kimi biz mübarizə aparacaq və yaxşı mübarizə aparacaq səfərdə və inşallah çalışacaq ki, dünən də qeyd elədiyim kimi, əlimizə düşən şansdan maksimum istifadə etməyə ki, digər etapa keçməyə və möhtəşəm azarkeşlərimizə də həqiqətən təşəkkürümü bildirirəm və doğrudan, yəni onlar bizim belə deyək, komandanın belə arxasında daima dururlar və daima bu komandaya güvənirlər və inşallah inanıram ki, səfərdəki oyunda da inanacaqlar və bizlərlə olacaqlar. Biz də çalışırıq ki, daha yaxşı oynayıb, daha yaxşı mübarizə aparıb, yaxşı nəticə əldə etməyə qədər. Buyurun, Elvin. Növbətdən onlara atılıyam. Ömrümüzdə bir istəfəyəçi bizə var hazırlıyorduk, amma var. Demək olar bu dəfə yaxınız normal, normal. İnşallah onun tanəsi olar. Yəni, bəzən belə hallarda rahat olursa, yəni, məncə elə hər şey düzgün olsa, ədalətli olsa, insan ümumiyyətcə özünü rahat hiss eləyir. Hər hansı bir əlavə fikirlər yaranmır. Nəyəsə görə, kiməsə görə qalib gəlmək əlbəttə ki, istəmirik. Belə deyək ki, yəni, mən tərəfdarıyam ki, orada da yenə düzgünlük olsun. Yəni, oyundan kənar vəziyyətdə inanmıram, hər hansı bir yanlış olsun, amma digər əfsodlar var ki, orada da inşallah düzgünlük olar, amma məncə öyrəşməliyik buna. Buyur, Kerem. Qadrın yeri görülmürsünüz. Qadrın olan məsələsi başqa bir olar ki, komandan olan başqa bir olar ki, Yeri göründü mü, biraz belə mənim fikir bildirməyim düzgün çıxmaz. Yəni, bugün meydanda olan futbolçular demək olar ki, verilən tapşırıqları maksimum yerini yetirdilər. Sadəcə kadi olduğunda ola bilər əlavə, nərəsə biz əlavələr eləyirik bəzi hücumlarımızda və yaxud müdafiə xəttində. Amma ümumən, yəni, bugün futbolçular həqiqətən Məncə, bir o qədər hiss elətdirmədilər. Sadəcə, mən əlimdə, belə deyək, daha çox futbolçu, daha çox sağlam futbolçu olduğunda görürsən, rotasiya eləmək daha asan olur. Oyunun gedişatını dəyişmək və yaxud hər hansı bir addım atmaq. Sadəcə, buna görə bəlkə əlimdə daha çox variant olardı hansı ki, ikinci hissədə və yaxud ikinci hissənin ortalarında hər hansı bir dəyişiklər etmək. Amma ümumən belə, hər bir futbolçu çox layiqincə çıxış elədilər. Buyurun. Mən Məhbal Komrazlıq Tənkini çəkəsəm, Məhbal Komrazlıq Tənkini Ozov üçün görüşdü, onu xoş özəlidir, hətta ona uğrunluğunda belə ifadə elədi. Düşünmürsünüz ki, o komandasını görmək istəyərdə Ozov üçün, o iki bilinməz istəyərdim və ki, bu salmalıqdan ibarət ki, sizin millədə başmaqda olaraq, sola ünvanlanırdı isə, ən bazı varlığı orada anlarda sanki futbolçular topu geri ötürürlər. Bu Azobiçdən bağlı, yəni mənim futbolçum haqqında əgər xoş sözlər deyilirsə, bu mənim üçün xoşdur, əlbəttə ki. Amma komandasını görmək istəyər, istəməz, biraz fikrimi bildirə bilmərəm. Amma qaldı ki, ən vacib epizodlar deyəndə sadəcə biraz, belə deyək, bəzən biz özümüz meydanda olmalıyıq ki, futbolçuların nəyə görə geri verdiyini və yaxud hansısa bir qərar qəbul etdiyini bilmək üçün. Amma
Belki son dəqiqədəki o paslaşmaya görə belə bir fikir yarandı, amma ümumi oyunu götürsək biz yəni geriyə belə deyək, yəni çox nadir hallarda oynayırdıq. Və sadəcə həmin epizodlarda rəqib də çox yaxşı bağlayırdı, hansı ki bizim nə qədər yəni üzərimizə çıxsalar da bizim öz hazırlanmış hücumlarımız var. Hansı ki uzun vermək üçün top nə cür getməlidir, kimə çatmalıdır, kim verməlidir. Sadəcə biraz yaxşı bağlayırdılar, amma hazırlaya bilmədilər. Həm də oyunun sonları idi, biraz həm yorğunçuluq, həm biraz bəzən özünə inam ola bilər ki, azalsın, amma yəni deməzdim ki, ən vacib anlarda yəni bunu eləyirdilər. Bəli, ilk oyundu. Həm də ki bir-bir ümumiyyətlə yəni biz məğlub olmamışıq. Dedim ki, biz səfərə inşallah yaxşı nəticə üçün gələcəyik. Yəni belə də o da futbolun belə deyək bir bəzən görünən bir hissələrindəndir o epizodlar. Amma mən bu cür anlar da gəldim oyundan sonra çempionat oyunu təhlil alması ilə bağlı yenə düşünürəm. Çünki daha bu oyun bundan ağır. Yox, Orxan, qərar vermişik. İnşallah 6-cı gündə. Bəli, 6-cı gün inşallah oynayacağıq. Ondan sonra baxarıq, fikirləşərik inşallah. Belə oynayacağıq inşallah. Buyur isə. Aran sağ davam kimi oyunun sonunda o arxaya paslaşma oldu və oyun bitdi. Siz əsərləşdiniz ki, o qoyarı bu İran özünüz də narazı qalın sərdə. İkinci məsələ, Çelsi çox sizə oyundan sonra nəsə dedi və əsabı aldı da getdi. Siz də ona belə ərizlə nəsə buyurdunuz ki, getdi sonra başqa bir oyuncu edir. Sizə nə deyir orada? Yenə o bir sola qaydaq, ha? Turala sadəcə bir epizod vardı orada, hansı ki o epizodda bir ikincini uzun verə bilərdi. Çünki Oğuz'u istəyirdi qabağa, ona görə dedim ki, daha tez eləməliydin onu. Əsəbi deyəndə əsəbi yox, biraz belə gərgindik, yəni 90 dəqiqə oyun içində oluruq. Bəzən emosiyalarımızı tam istədiyimiz kimi idarə edə bilmirik. Çerçesov Oğuz'un epizodunu dedi ki, topu qapçıya verəndə ki, qapıya vurmaq istəyirdi belə filan. Yox, yəni elə onu etməz, narahat olma. Hətta vursa belə narahat olmayız, buraxacaqdı. Belə kiçik bir dialoq ona görə. O da bəlkə emosiyalarına görə biraz elə göründü ki, hissləndi. Yox, hisslənməmişdi. Normal idi. Buyurun. Qulam əlbəttə, ümumiyyətlə qədər ki, siz dediniz bu mövzudur. Yəni, 5 oyunun 4-ündə komanda 2 gol buraxan tərəf oldu. Bu 4 oyunun birində məmnun olmuşuq DT Səfərdəki oyunda. Digər birində qalib gəlmişik DT Bakıdakı oyunda. İki oyun seçici sizə qalib gəlir də. Qol buraxandan sonra xarakter göstərmək, oyunu seçici eləmək və qalib gəlmək yaxşı xüsusiyyətdir. Qol buraxmasa olmaz mı? İlk qol buraxmasa daha da. İnanın ki, istəmərəm qol buraxmağa. Nə çalışmır? Amma futbol... Amma futbol... Məhz qol buraxmaq lazımdır, yoxsa? Yatmışdı bəyən komanda. Ayılmaq deyəndə bir siz dostu... Mən arası deyək. Yox, biz dırnaq arası danışmırıq, biz elə nə var yüzdə danışırıq belə, sadəcə fikirlərimizi elə bildirək ki, yəni biz inanın ki, 40 dərəcə istidə futbolçular əziyyət çəkirlər. Yəni rəqibin, yəni sanki rəqib, qarşımızdakı rəqib, yəni sıradan bir rəqib deyil idi. Və qol da gəldikdə, neçə epizod olur, qapçılarımız, qapçımız daha ayıq oynayır, oyunçularımızın danışısını daha ayıq oynayır. Amma qol buraxmamaq deyə, yəni futbolda belə bir şey yoxdur. Kim olur olsun. Və biz də ki, oyundan əvvəl tam ayıq oluruq inşallah. Yəni çalışırıq ki, futbolçularımız tam ayıq bir formada oyuna hazırlaşsınlar. Amma yəni mən yenə deyirəm ki, biz istənilən rəqibə qarşı, yəni bugünə kimi ümumi baxsaq, bəlkə də bu, bəlkə yox, elə doğrusu odur ki, bu rəqiblərin reytingi bizdən çox yuxarıdır. Və bunların çempionatları bizdən çox yuxarıdır. Və mənim futbolçularım bugün qol buraxsalar da yəni mübarizə aparırlar, hə məğlub oldu, olmadı. Yəni sadəcə yəni sən belə qol buraxmamaq kimi belə bir şey yoxdur. Biz çalışırıq qol buraxmamağa, qol vurmağa, amma rəqibin oyunçularının ustalığını nəzərə alsaq, rəqibin bəzi bizim bilmədiyimiz, görmədiyimiz bəzi şeyləri, bəzi elementləri elə hazırlıqlı edirlər ki, bəzən ondan yaxa qutara bilmirsən. Ondan belə bizim tapşırığımız, fikrimiz, düşüncəmiz odur ki, daha da etibarlı oynamağa, əlbəttə ki, qol buraxsaq da
sınmamağa, əksinə rəqibin üzərinə getməyə. Biz bugün elə futbol oynayırıq ki, biz hər hansı bir oyunu 3-0, 5-0 uzada bilərik və yaxud əksinə biz onu 3-0, 5-0 uzada bilərik. Ona görə yəni belə, buna görə futbolçularımı qınamıram və bir də əmin olun ki, siz də inanın ki, bu futbolçular həqiqətən yatmırlar, həqiqətən qalib gəlmək üçün ən yaxşı etməyə çalışırlar və inanın ki, öz belə deyək, bacardıqlarından daha artığını edirlər. Yəni, daha artığını etməyə çalışırlar, çünki onlar bilirlər ki, bu komanda hansı komandadır, bu komandanın adı nədir, bu komanda belə deyək, yəni, maksimum çalışmalıdır, rəqib tam bizi məcbur eləməsə geriyə çəkilməməyə. Və əlbəttə ki, biz daha azərkeşlərimiz üçün baxımlı futbol oynamaq istəyiriksə, bizim qapımızda qol da olacaq, boşluqlar da olacaq. Və biz istəyirik ki, azərkeşlərimiz minimum oyunumuzdan razı qalsınlar. Buyurun, çox təşəkkür edirəm. İlçin Sultan, futbolçudan Sürükdən sonra, yəni bu heyətdə 6 dəyişiklik var idi. Bu dövrün məcburi kişisiz gelişimiz idi. Komandanın yaradan çoxu olmadı bir oyunda. Necəcə ədalətli nəticədir və ya qarantik nəticədir, yoxsa daha az görünmüyorlar? Bəlkə də ədalət nəticədir bugün. Yəni bunu yəni ona görə yox ki, oyunçularımız yox idi və yaxud 3-4 oyunçumuz yox idi, amma ümumi oyunun gedişatına baxsaq, rəqibin də qol epizodları oldu, qol imkanları oldu, bizim də oldu. Amma ümumən, yəni hələ bizim bir hissəmiz qutardı, hələ qarşıda minimum bir 90 dəqiqə də var. Yəni biz buna hazır olmalıyıq, amma ümumən bu, belə deyək də, hələ oyun gedir, hələ fasilədir və ümumi oyunun gedişatına baxsan, bəlkə də bugünkü 90 dəqiqə belə ədalət deyil. Rəqibdə yaxınlığı müddətdir, növbəti oyuna əvəz etmələr bilirsiniz? Faiz dərəcəsi deyil, nə qədər? Nəticə. Məcbur əvəz etməni qərarın oynada biləcək. Bunların nəzərə alsın, növbəti olanların faiz dərəcəsi. Nəticəsi də yəni? Bəli. Məncə bərabərdir nəticələr. Yəni, ümumi baxsaq belə, yəni, hər komandanın, yəni, qalib gəlmək şansları bərabərdir. Buyurun. Tamam, ola bilər, haradasa təsiri oldu. Çünki bizim 5 futbolçumuz səhv etmirəmsə 130 dəqiqə oynadılar. Yəni çox da böyük güc sərf elədilər və havada demək olar ki, orada elə bəkləri burada kimi idi. Həddindən artıq çox istəyirdi, həddindən çox enerji itirdilər. Yəni belə olduğu halda onların bərpa olması yəni çox vaxt aparır, əvvəlki 90 dəqiqə nisbətən. Amma bir o qədər hiss eləmədim. Biraz hiss olundu, yəni sona yaxın biraz həmin futbolçular biraz yoruldular, amma yəni yenə deyirəm ki, onu da axtarmaq istəməzdim ki, səbəb ki, bu oyunu bəlkə onlar 90 dəqiqə oynasaydı, bəlkə qalib gələrdik və yaxud digər bir fikir bildirdi. Amma hər bir halda, yəni biraz o futbolçular, bir futbolçunda biraz digərlərinin nisbətən yorulculuq var idi. İşçilərin maksimum durumu nə edir? Bilinmir hələ. Biraz bel zədəsi elədir ki, orada bəzən dəqiq diaqnoz qoya bilmirsən və vaxt ola bilmirsən ki, bunun nə qədər vaxtı bərpa olunar. Yəni hələ yəqin minimum 1-2 gün gözləmək lazım olacaq, onun durumunu bilmək üçün ondan sonra bir fikir bildirmək olacaq. Buyur, Anur. Ölüm dirim kimi dedikdə, yəni əgər şansımız oradadırsa, əlbəttə ki, biz mütləq buradakından daha çox və daha yaxşı mübarizə aparmalıyıq. Buna hazır olmağa inşallah çalışacaq, amma yəni məğlub olsaq olmaq fikrini düşünmürük bugün, amma olsaq da, yəni, belə deyək, dünyanın sonu deyil, əksinə, yəni, futbolda biz belə şeylərə hazır olmalıyıq, belə turnirlərdə və yenə qeyd edirəm ki, bu Çempionlar Liqasıdır, bu hər ölkənin çempionudur, burada çıxış eləyən komandalar, burada emosiyalar tam başqa, daha çox güc sərf olunur, ona görə
sadəcə biz buradakından daha çox güc itirəcəyik orada düşünürəm ki yaxşı nəticə əldə etmək üçün. Buyur İbrahim. Bununla Qarabağın adını deyil də, yəni bir iki sözlə məsələn kəndisəsiz o gün Azərbaycanın şəhid verilməsi, yəni terror əməliyyatının kəsilməsi, yəni bu gün baş verən bu prosesdə onun qabağı sizdə hansı bir yəni Qarabağın adını görə təsir göstərdim. Ümumiyyətlə mən bu fikri sona saxlamışdım düzü. Yəni oyuna çıxanda yəni elə isinmədəydik, bunu eşitdik və əlbəttə çox üzüldük. Allah rəhmət eləsin. Allah yaxınların nəzərlərinə səbir versin və həqiqətən sanki bir neçə müddətdən sonra yenə bunları eşitmək bizim üçün heç xoş deyil, amma biz dediyim kimi bəzi anlar var ki, biz çalışmalıyıq ki, yenə özümüzü yəni, düzgün idarə etməyə, hansı ki, əgər biz bugün yarışa çıxmışıqsa, bugün bir savaşa çıxmışıqsa, çalışmalıyıq özümüzü düzgün idarə etməyə. Amma belə hallar həmişə bizi üzür, əlbəttə belə xəbərlər həmişə bizi üzür, bunu istəmərik. Və yəni, mənim üçün məsələn bunun təsiri çox böyükdür, həddindən çox böyükdür. Yəni çünki yəni, çox şəhidlərimiz olub və canlarından keçiblər. Bizim burada oturub rahat belə danışmaq, belə idman şəraitində bilim, yəni bu cür deyə görə danışmağa səbəb belə deyək, yəni o insanlardır hansı ki öz ailələrini, öz yaxınlarını belə deyək yetim qoyub gediblər. Yəni canlarından keçiblər bu vətənin torpağını qorumaq üçün. Və əlbəttə, yəni bizim üçün çox üzücüdür bu, əlbəttə ki. Mən elə ümumi istədim ki, fikrimi mətbuat konfransı onda bildirməyə. Amma yəni, hər birimizə bunun təsiri var. Hər birimizə. Yəni, ola bilər, bəlkə hansısa bir futbolçu eşitmədi oyunun gedişatında. Çünki amma biz, belə deyək ki, biz Azərbaycanlılar hamımız bilirdik. Hamımızın məlumatı var idi, yerlilər. Və oyundan sonra amma o borçlu arasında diskusiya gedirdi, diyalog gedirdi, belə hamı üzüldü. Və inanın ki, buradakı legionerlər də, yəni hər biri inanın ki, Azərbaycanlıdır. Hər biri bu komandanı o qədər çox sevir, o qədər özlərini, belə deyək, mədəniyyətdə aparır, hansı ki daima bizlərləndir. Əlbəttə, mən inanıram ki, onlara da təsir edəcək. Və çox istərdim ki, şəhidlərimiz olmasın bir daha və Allah rəhmət eləsin, Allah dediyim kimi yaxınlarına, əzizlərinə səbir versin və hamımız üçün özü üçün xəbərdir. Buyur üçün. Mühəndisə olsaq, bir sual faktor əsasından, bir momentli təhsil edildiklərini görürük ki, Rusya qeydəsi və mütəxəssislər Çəsiz onun komandasını daha üçün sonra edildi. Yəni, bu sizdə nəyə görə belə olur? Sadəcə Rusiyada bunda alıb, orada və kənərdə qalıb, böyle maraq göstərdi. Yoxsa həqiqətən sizin komandanı, yəni Qarabağı, Fransa barışından zəifisə edildiklər. Deməzdim, zəif hesab edirlər, amma azarkeş fikri biraz başqa. Sonra yəni, əlbəttə ki, onlar istəyirlər ki, öz yerliləri qalib gəlsin, öz yerlərini daha çox üstünlük verirlər. Bəlkə bugün sizdən soruşsam, siz daha çox kimə güvəniş, kimə üstünlük verirsiniz, mənə üstünlük verəcəksiniz. Bunu normal qarşılamaq lazımdır. Sadəcə biz yəni, o fikirlərə qapanmalı deyilik. Biz bilirik ki, bu oyundur, bu 11 insanın düşüncəsi meydanda eyni olmalıdır. Yəni, biz hansısa fikirlərə, hansısa emosiyalara uymalı deyilik. Sadəcə özümüzü meydanda daima oyun içində hiss eləməliyik. Belə yəni, bir o qədər, belə deyək də, mənim üçün bir o qədər də təsir edici bir fikir deyil. Yəni, normaldır öz yerlərini daha çox güvənirlər, mən ki mənə. Necə ki, sizlər mənə güvənirsiniz.